Məktəb tikintisi, təhsilin maddi texniki bazasının gücləndirilməsi 2020-ci ilin də prioritetləri sırasında da Mingəçevir şəhərində daha bir təhsil ocağı növbəti tədris ilinə qədər istifadəyə veriləcək. Şəhər 13 saylı tam orta məktəb üçün yeni bina Heydər Əliyev fondunun dəstəyi ilə tikilir. Mingəçevir şəhər 13 saylı tam orta məktəbin 3 mərtəbəli tədris və 1 mərtəbəli idman korpuslarında yardımcı binalarda bünövrə, dəmir, beton, monolit quraşdırma işləri, eləcə də daxili arakəsmələrin hörgüsü, suvaq işləri başa çatdırılıb. 624 şagird yerlik məktəb binasında hazırda su təchizatı, kanalizasiya və istilik, havalandırma sistemləri qurulur. Qapı pəncərələri quraşdırılır, elektrik və rabitə xətləri çəkilir. İndiyə kimi tikinti quraşdırma işlərinin təxminən 70% həyata keçirilibdir. Hal-hazırda pəncərə sistemləri qoyulur, daxildə suvaq rəngsaz işləri görülür, elektrik yanğın təhlükəsizliyinə görə siqnalizasiya xətləri çəkilir. Son işlərimiz dam işləri, çardaq işləri vurulur, idman zalında və aq zalında son tamamlama hörgü işləri başa çatdırılmaq üzrədir. Yeni tədris müəssisəsində fən otaqları, laboratoriyalar, kompüter mərkəzi, əmək otaqları, qapalı və açıq idman zalları, tibb və hərbi hazırlıq kabinetləri olacaq ki, bu da təhsil ocağında tədrisin səviyyəsinin yüksəlməsi deməkdir. Artıq sentyabr ayından biz yeni avadanlıqlarla təchiz olunmuş gözəl bir məktəbdə, təmirli bir məktəbdə təhsilimizi davam etdirəcəyik. Əlbəttə ki, bu bizim məsuliyyətimizi də artıracaq. İnanırıq ki, müvəffəqiyyətlərimizi, uğurlarımızı da artıracaq. Hər bir şagird kimi mənim də arzum idi ki, yeni təmirli məktəbdə dərs keçirək. Bu indi bizim üçün yeni məktəb tikilir və bu mənə həvəsləndirir. Yeni binanın ətrafı da abadlaşdırılacaq. Məktəb zəruri abadanlıqlarla, informasiya-kommunikasiya texnologiyaları ilə təchiz ediləcək və növbəti dərs ilə ərəfəsində istifadəyə veriləcək. Son 16 ildə Mingəçevir şəhərində 11 məktəb əsaslı şəkildə yenidən qurulub. Biri Heydər Əliyev fondunun dəstəyi ilə olmaqla 4 yeni tədris müəssisəsi inşa edilib. Nəticədə 12.448 nəfər şagirdin təhsil şəraiti yaxşılaşıb. Bu da birbaşa Mingəçevirli məzunların ali məktəblərə qəbulunda özünü göstərib. Əgər 2003-cü ildə Mingəçevirli abituriyentlərin 40% ali məktəblərə qəbul olunubsa, ötən il bu göstərici 75% təşkil edib. 600-dən yuxarı bal toplayanların sayı isə 9 nəfərdən 66 nəfərə qədər çoxalıb. Samir Quliyev, Şahmurad Məmmədov, Səmayə Quliyeva, Xəbərlər.